Azərbaycan, Almaniya yeni mərhələdə böyük hədəflər. İrəvanda yeni parlamentin ilk iclası. Məşğulluğa dövlət dəstəyinin hədəfi iqtisadi tərəqqi və sosial rifahdır. Gündəm olduqca aktualdır. Bəs görək Xalq qəzeti 23 iyul 2026-cı il tarixli nömrəsində bu hadisələri necə işıqlandırıb? Qəzetimizin birinci səhifəsində Prezident İlham Əliyevin statını görürük. Dövlət başçısı deyir: Azərbaycan bir növ Orta Asiya ilə Avropa arasında körpü rolunu oynayır və bu rol getdikcə artacaqdır. Bir çox istiqamətlər üzrə konkret fəaliyyət planı nəzərdə tutulur. Həm qərb, həm də şərq istiqamətində qonşularımızla əlaqələrimiz əladır. Eləcə də qəzetimizin birinci səhifəsində digər maraqlı məqalələrin anonsunu da görəcəksiniz. Qəzetimizin ikinci və üçüncü səhifəsində rəsmi xəbərlər, dördüncü səhifədə isə ötən gün keçirilən media günü ilə bağlı tədbirlər və yazılar qeydə alınıb. Keçid alırıq 5-ci səhifəyə. 5-ci səhifəmiz siyasət səhifəsidir. Siyasi gündəm olduqca dinamik olduğu üçün qəzetimizin 6-cı və 7-ci səhifəsi də siyasi bölmə üçün ayrılıb. Səxavət Həmid İrəvanda yeni parlamentin ilk iclası Ermənistan siyasi qərar vermə mərhələsinə daxil olur başlıqlı məqaləsində yazır. İyunun 7-sində keçirilmiş parlament seçkilərindən sonra formalaşan 9-cu çağırış Ermənistan Milli Assambleyasının ilk iclası avqustun 2-sində saat 10:00-da başlayacaq. Bu barədə ölkənin Mərkəzi Seçki Komissiyasının sədri Vaqan Ovakimyan məlumat verib. Qəzetimizin 8-ci səhifəsi olduqca rəngarəngdir. Xalq qəzetinin analitiki Füzuli Qurbanov medianın inkişafı ziyalı jurnalist münasibətləri işığında başlıqlı məqaləsində yazır. Bu mətbuat günündə bizim üçün əsas suallardan biri bundan ibarətdir. Hazırda Azərbaycan ziyalılığı ilə peşəkar mətbuatın vəhdəti davam edirmi? Çünki indi məsələnin informasiya, kommunikasiya və təşviqi tərəfi yeni aktual səviyyəyə yüksəlmişdir. Mətbuat indi kütləvi informasiya vasitəsidir. Onun informasiya yaymaq sərbəstliyi də fərqlidir. Bunların işığında ziyalı kütləvi informasiya vasitələri münasibətləri necə görünür? İqtisadi inkişafla bağlı məlumat almaq istəyənlər qəzetimizin 9-cu səhifəsinə nəzər sala bilərlər. Mirbağır Yaqubzadə Almaniya ilə strateji tərəfdaşlığın mötəbər təməli başlıqlı məqaləsində yazır. Azərbaycan-Almaniya Biznes Şurasının yaradılması iki ölkə arasında iqtisadi münasibətlərin inkişafında yeni mərhələnin başlanğıcı kimi qiymətləndirilə bilər. Şura dayanıqlı, innovativ və gələcəyə yönəlmiş iqtisadi əlaqələrin təşviqi, yeni investisiya layihələrinin formalaşdırılması, texnologiya və bilik mübadiləsinin genişləndirilməsi, biznes mühitinin təkmilləşdirilməsi istiqamətində mühüm rol oynayacaq. 10-cu səhifə isə sosial bölmədir. Vaqif Bayramov, məşğulluğa dövlət dəstəyinin hədəfi iqtisadi tərəqqi, sosial rifahdır. Yeni strategiya işsizliyin aradan qaldırılmasını nəzərdə tutur başlıqlı məqaləsində yazır. Prezident İlham Əliyevin 2026-cı il 20 iyul tarixli sərəncamı ilə təsdiq edilən məşğulluq strategiyasının həyata keçirilməsinə dair 2026-2030-cu illər üçün tədbirlər planında məşğulluq layihələrinin əhatə dairəsinin genişləndirilməsi və səmərəliliyinin artırılması, sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinlik çəkən vətəndaşların əmək bazarına tam inteqrasiyasının gerçəkləşdirilməsi qarşıya mühüm vəzifələr kimi qoyulub. Mədəniyyətlə bağlı xəbərlər və yazılar isə qəzetimizin 11-ci səhifəsindədir. Əli Nəcəfxanlı çəkilişlərdən 60 il ötsə də başlıqlı məqaləsində yazır. Azərbaycan kinostudiyasının istehsalı olan Qaraca Qız və İstintaq davam edir adlı məşhur ekran əsərlərinin çəkildiyi vaxtdan 60 il ötür. Qəzetimizin 12-ci səhifəsi də olduqca rəngarəngdir. Kənan Hacı yaddaşlara hopmuş şirin, mehriban bir səs başlıqlı məqaləsində yazır. 22 iyul xalq artisti Azərbaycan radiosunun uzun illər diktoru olmuş Yusif Muxtarovun dünyaya gəldiyi gündür. O təkcə sevilən diktatorlardan deyildi, həm də kinoda maraqlı, yadda qalan obrazlar yaratmış aktyor idi. Baladadaşın ilk məhəbbəti, Gecə qatarında, Qətl filmlərində oynadığı rollar onu tamaşaçılara sevdirmişdi. Qəzetimizin 13-cü, 14-cü və 15-ci səhifəsində Nazirlər Kabinetinin qərarları və elanlar yerləşdirilib. Keçid alırıq qəzetimizin sonuncu, yəni 16-cı səhifəsinə. Xalq qəzetinin siyasi analitiki İlqar Rüstəmov Hörmüz böhranı, ABŞ-İran savaşı şiddətlənir başlıqlı məqaləsində yazır.
Elə bu səbəbdəndir ki, İran və ABŞ ordusu arasındakı qarşıdurma hazırda ən yüksək nöqtəyə çatıb. ABŞ ordusu tərəfindən yeni döyüş taktikasının tətbiqi və İran qüvvələri tərəfindən ABŞ silahlı qüvvələrinin mərkəzi komandanlığının bölgədəki logistika artilleriyalarının məhv edilməsi Vaşinqton üçün ciddi narahatlıq yaradıb. ABŞ nəhəng hərbi maşını indi daha çox tələyə düşmüş vəziyyətdə görünür. Məqalənin ardını oxumaq üçün qəzetimizin 16-cı səhifəsinə nəzər sala bilərsiniz.